Sitka Production takdim eder. Adamı filminde. Soyram düz gelmiş. Göresen bunun cuarsanı. Bu ne ne? Adam hayır. Ne iş emrini sen burada? Ha şimdi şimdi. Anne kimi çağırmışsın yanı benim üstüme? Ne? Yok me. Ne? Yeni tökülüşüm gelirler Gence'den. Bir dakika daya. Ben Gence'den siyavuşu çağırmışım. Ne siyavuş? Ne siyavuş? Bütün Gence akıp gelir buna. Ben onların elinden kaçıp buraya geldim. Burada da bana imkan verimle bir otakta. Sen onları nece yaksın? Bir dakika daya, bir dakika daya. Dayan görüm, dayan görüm. Dayan görüm, seni kara basıyor. Ve tamam mı gelir? Beni kara zat basmış. Ha, gözümle gördün. Gözümle gördün. Yoksa... Rengizden gelirdi bana, dedi ki... Ha? Hazırlaşın, gelirim. Gülürle, konak karşılayacağız. Boş. Ben onları bir günde, bir günde bakan derim. Eşitirsen, el ele ki... Onlar bir günden artık burada kalmasınlar. Ben çıkıp gelirim. Tez ile, spisi kıyas, getir beni maşına. Ha, evim yıkıldı. Allah sen kömür ol bu cancerlerin elinden. Hanım, tamam Cami. Səmimisi etiraf edirəm ki, mən yalnız sizin qətinizə Moskvaya gəlmişəm. Mən Respublikada ekstra sens kimi hamı tanıyır. Mən yalnız sizin xətrinizə, sizin gözəlliyiniz xətrinə, təravətiniz xətrinə. Məncə sırğalarınız var sizin. Tapanmışam, ona görə gəlmişəm. Yoxsa mən heç bir vaxt öz evimi tərk edib vızva gedən ekstra senslərdən demirə başa düşünsünüz. Yap. O kimla göndəriyor sizin gəlməyiniz üçün mənim yanıma? Çox sağ olun. Mən çox şadım, çox şadım. Təşəkkür edirəm. Bilirsiniz, məndə hər şey var, hər şey var. Otellər var, villalar var, çoxlu inamarka, avtomobillər var, ofislər var, hər şey. Çox mən bəqətə xanımam. Ancaq mən... Jelazla fikirləşmişəm ki, axı mən belə kişi istəyirəm. Ələ getmək istəyirəm. Siz ələ getmək? Siz ələ getmək, siz ələ? Nə danışırsınız? Siz artıq mənə... Vaxtım yoxdur, vaxtım yoxdur. Biznes mənim başım qalqdı. Mən indi ələ getmək istəyirəm, Jelazla bir gözəl. Siz yetişmirsiniz. Mənə belə yər ki, ələ gedəcəksiniz.
Niyaz. Efendim? Ben hele yetişmek katımı gedirem. Aha. Yetişmeye gedirem. Aha. Erkadasın. Yetişmeye erkadasın. Evet. Evet. Başa çıkıyorum. Neden isteyirem ki aha, bir cavan, sütün, maloçlu oğlan istedim. Ben böyle yer ki sizin için o maloçlu oğlanı tapabilir. Ne güzel sıralardır o sizinle. İmumiyetle ben de yardım ki, inanın siz bu kadar güzel teravetli kadınsınız ki, ben özüm de eğer İki arvattan yetti balam olmasaydı fikrim başka cür olabilirdi ama... ama size oğlan uşağı lazımdır. Maloçmur. Maloçmur. Çok yamandı. Bu deyge takmayın. Takmayın ben bu deyge. Bu deyge iş prosesine başlayayım. Siz bakın dikkatle bakın. Bu şam yanır. Bu şam yanır. O manoçlu oğlan da indi. Bu şam yanır. Yüreği yanır. Darıkmayın bu deyge. Bu şamların dördünü de ben yandırandan sonra ben öz iş prosesime geçeceğim. Bu dakika. Siz. Bu yanmadı. Biri yanmadı. Yanmadı. Bu deyge yanmadı. Manoçlu oğlanın yüreği yanmaz. Rahat olmayayım ben onun. Atasını da yandıraram. Atasını yandıraram bu deyge. Atasını yandı koca kişi. Yandı. Ne o menada değil, necazi menada. Ben dedim, papajani. Necazi o da necazi yani. Necazi yani ki, böyle perziye menasında başlıyor. Kendi yaşınızda soru, ya da şu gibi bunu. Neyse, her şey. Bilinci. Bu deyge başa sıkıyorum. Darkmayın. Bu deyge. Sen onu bil ki ben Moskva'da yaşıyorum. Bütün ömrüm. Demeli bu. Bu bakları, sözler çok su yadım. Bakın görün. Dama. Yani meme. Onun daması var. Bu deyge. Bu deyge. Ne oldu ki? Dehşet! Что случилось-то? Bu nedir? Bu nedir? Bu nedir? Diyen güneş. Acı. Bu suyun içinde. Adam oğlanın şekilini görmeliyim bu deyge bakın. Nevesi gelecek. Sizin huzurunuza. Tanık. Nevesi. Özünde sütü. Bir de maloçlu. Maloçlu. Ama sünnet toyu olur. Ne olur? Sünnet toyu olur. Ben yuşaklı da olup indi onun büyük toyunu elemeliyik. Leyli hanım. Siz itiraz elemeseniz. Ben sizin oğlanın necə lazımdır məsələsiylə məşğul olaram, amma bunun üçün mənə material üçün pul lazımdır, bilirsiniz. Mən sizə o üçün praşı edeyim, amirsiniz. İzrail'dən gətirməliyəm o materialı. O material olmasa mən burada heç bir qələt edəyəm. Qoy qəsisi material mənim. Babam, canım, mən heç bir... Ancaq o sütün, maloçlu gəlsin. Mən məsəl ondadır ki, İzrail'dən onu 5. 5. 4'ə də eləmək olar, amma 5 olsa... Euro? Bəli, əlbəttə biz nə ilə işləyirik? Dolar indi işləyirik. Nə ilə işləyirik? 5. Ancaq sən dolar deyəcəkdir. Mən sənə euro yadına saldım. Onda ilə dolar da əlavə edeyim. Başa düşdünüz? Olsun, ancaq maloçlu gəlsin. 5. 5. Euro, dolar. Başa düşün, 5 olacaq, 5. 4'ü də mən cöldə bilərəm, ha? 4'ü də babam şəhəm üzərdə mən, amma keyfiyyət o cür olmayacaq. Başa düşün, üzrəyət o. Xanım, sizin... İşte o. Nə? Gözəl, mıncıqlarınız var. Nəyin var? Mıncıq. Bir də... Yerinizdən tərpəmin. Nə oldu ki? Tərpəmin! Что случилось? Tərpəmin! Mən bu dəqiqə qaydıram. Zəmri! Gəlmə duman, get aman, sən olaydın, ay gülüm dərdə dərman, aşıq gönlüm qalacaq, sən qurban olursan.
Alo. Salam. Zeynep. Sen? Aha. Salam. Adı mene mi? İlhamdı, ekstra ses. Adı canın yansın, sen haralardasın? Ben artık Moskva'dayım. 10 gündür sen aktarıram değil mi? Moskva'ya ne vakit geliyorsunuz? Ha, sabah seher tezden. Zeynep, demeli bak mesele beledir. Papamşan, ben artık Moskva'dayım. Aha. Bak kulağıma aç, yakışı eşit yine. Ben bu deyge bak Moskva'dayım. Senin için bir tane sütül bela manoçlu kız uşağı takmışam. Varı, dövleti, villası, maşını, her şeyi var. Bak, ayrıca diyorum sana ya. Bak sen benim hacaretimden çıkmasın. Bak bu meseleleri ben düzeltmeyeceğim. Ne? Adam, düzelttiğin buydu de. O da müflüz oldular, gittiler. Pulları var bunların meğer. Ya bir dakika. Ha, o otağdadır. Ha, ben aman tanıdım. Ha, başa düştün? Ha. Bilirsen ne kız, bir tane mıncığı var ki adamın yüreği gelir. Leyli Can. Ha, Leyli Can. Ela. Kulak as, sen sabah Moskva'ya gelirsen, bilirsen de o kaynatoğun o dostu var ha, Faik ile gelirsen, benim de bir daha davirinle arvat var. Kadın da arvat yanında, kuturla danışıram. Papam canı, o arvat da gönderirim sizin yanınıza. O size her şeyi başa saracak ki nice hareket ediyorsunuz. Başa düştün, eşittin. Ay, sol, Zeynal. Papam canı, çekti seni. Oldu, öpürem seni. Öpürem, can. Can Azerbaycan, can. Ya oldu kadın alsın canım, oldu. Öpürem dede, öpürem. Ay can, ay can, gelme duman, git aman, sen olaydın ay gülüm derde derman. Deməli, azadsız, deməli belə hər şey yaxşı olacaq. 5 indi, 5 sabah, 10 da altda gün. Necədir sizin üçün Allah mübarək eləsin. Xoşbaxt olasınız. Şıqqarlı, oldu. Şıqqarlı. Mal başlayın. Necə də gözəl mıncıqlarımız var sizin. Yer. Ara, şampunları da yadından çıxartma, yaxşı? Vay. Gələ uşaqlarım. Gördün? Şalvarlarını. Lan şampunu nə edirsən? Moskvanın hər küçəsi şampunla doludur. Bəsdir. Şampun. Ay Allah, ölümün ağdımı, qahadımı mən bilmirəm. Bir dənə bir balaca ölüm ver ya mənə, ya bu kişiyə. Canımız qurtarsın da, ağız üzgürxanı da qoy. Görürsən, ölüm axtarır mənim üçün. Çox. Ay. Görürsən, deyilsən? Hörmətli qaynata, hörmətli qaynata, əgər qaynata deyə sənə müraciət etmək olsa, imkanın varsa bir xeyir duadır. Yol üstündəyi, səfərə gedirik, düzdür. İmkanın yoxdursa sus, danışma. Yoxsa... Nə yoxsa? Neyləsən mənə? Sən mənə neyləsən? Neyləsən sən mənə? Sən bir bunun
Heç nə, heç nə. Nə eləmişsinizsə siz məni eləmişsiniz. Mən nə eləyəsiyəm ki? Nə eləmişik? Heç nə. Heç nə demirəm. Sənin qızını mənə urca heliyənin belə anası qanını yalasın. Heç nə demirəm. Sənin qızını mənə urca heliyənin. Qızıqdan yox, ey səndən narazıyam. Arvadın görü çartlasın. Görü çartlasın. Minnətim olsun. Kimə minnətim olacaq dəqiqəz? İngilizce taxta körabbası qundaqda görmüşdüm. Qurban olum Allaha. 27 yaşında sütül oğlan uşağını. Of, ürəyim çartladı. Bu mənə nə deyir? Ona görə yazıq atam. Dəli olubdu da, sizin dərdinizdən o boyda professor dəli olub düzlərə düşüb əlinizdə. Ay, yetim oğlu, yetim. Sözü bir danış. Mənim başı dolusu adım sanım var idi. Nə adım sanım var idi? Emeşimi sattırdınız mənə. Getdim restoranda bilmirəm, hansı xanalarda yediniz içdiniz dağıttınız pulumu. Özüm gəlib gör, hara düşmüşəm. Gəncədə... Mən? Restoranda heç vaxt şot verməmişəm. Şot verən qızın olub həmişə. Hələ 100 dəfə deyirdim ağaz afisiyanda bir şirvandan artıq çay pulu vermə. 50 minli çıxardın, özdə buradan istiş-istiş. Hə, getdi. Əmən buradan 50 minli qoyuram. İnanma, eyni yox, elə qızım da sənin tayındır. Vur, vur. Arvad elə dəftər örtün. Ay, arvadının görü çatlar. Elə arvadın döydü bizi pis günlərə qoyan burada. Arvadın döydü bizi pis günlərə qoyan. Allah, ben kiminlərlə gəldim? Ağaz dəsmalı iki dənə götürmüşəm. Atam üçün də bir dəsmalı qoyun. Atamın görü. Mənim dəsmalımla sərin at. Atamın dəsmalı. Otursan üstündə. Dəsmal bir ay çox yıx, çox yıx. Sənə dəsmal lazım olar. Yıx. Ağlara qalsın. Ala naçnoyumu da götür. Yaxşı geyinərsən, belə çıxartın qabağa, yaxşı. Ha, sən də geyin, ginən. Sən elə bilirsən, biz Moskvaya gezməyə gedirik restoranda, la? Fikir verin. Can, ay bana, otur. Bəs nəyə? Kartof, soğan satmağa gedirik. Soruşma. Kartof, soğan. Mən sənə razı. Kartof, soğan satmağa gedirik deyə iyi verib iyilənməliyik. Hə? Elə səni kimi Azərbaycanlılardır da, gedib bizim orada adımızı batıran. Metroya binəndə momentanlı bilirsən ki, Azərbaycanlı var. İyisində 8 metralıqdan qatırsan. Həməşə, hər zaman çinmək, saçı yumaq. Ara saç demişkən, usta gəlmədi, bəs mənim saçı bu qulat gələməyəcək. Yanı düşabə, hanı düşabə. Sənin də bu şampun iyindən mən partlayıram. Sənin də laxımacın o iyi vermiş şampundan boğulurum mən. Qurban olum Allahım, mən ki bilsəm sən şampunun iyindən partlayırsan, dırnağından təpəbə kimi şampunla mazlanaram. Allahım, mən gəlmə. Ki tez partlayasam. Bu da yola tez partlayasam. Mən başqanın iyiyincə, gördüyümə qaldım mən. Ağaz, bu nə qədə danışır? Məni kimi danışan Azərbaycanda yoxdur, bundan dünyada yoxdur. Hörmətli qaynata. Ay, mənim oğlu, bəsdir. Yaxşı, əla. Amma onu bil ki, sənin tayların uca, qəbili uca kapremont olub edir 5 dəfə. Sən anlamı orada durur, məndən spor eləyirsən. Məsələ getirin, məsələ. Məsələ qurdun da 30 dəfə dövürsən bu günlə. Atan yaşda Gəncədə ağac yoxdur. Çox sağ ol. Onu biləsin. Çox sağ ol. Qapı döyüldü yenə. Qoy özüm gedim görüm kimdir. Get. Ananız qanınızı yalasın kimizində. Sən üstümü çıxıb qanı tökərəm ha buralara. Cəhənnəmə tök. Cəhənnəmə tök. Bastırırım sizi. Xalq bunu yerə, boğa öldürürüm. Geçti, papa, geçti, geçti. Geçti, geçti. Zeynep! Hay Zeynep! Zeynep! Ah! Salam. Salam. Necəsən? Sağ ol, nə var, nə yox? Sağ ol, sağ ol. Papazad necədir? Çox sağ ol. Hadi eşitim, əlimizdə xeyir işimiz var. Allah xoşbəxt eləsin. Dinəndən yadından çıxıb, qardaşımın toyudu verməmişəm. Qalıb bu gündür toy. Bəli. Allah xoşbəxt eləsin. Amma qadan qalsın canım, bu günlə Moskvaya gedir, yaxı semeyini yığılıb gedirik Moskvaya. Bunu dünəndən desəydim, təxirə salardım. Amma imkan eləsə yenə gələrik. Allah xoşbəxt eləsin. Allah sənə də qismət eləsin. Nə? Allah sənin uşaqlarına qismət eləsin. Sağ ol, qadan qalsın canım. Sağ ol, sağ ol, sağ ol. Allah xoşbəxt eləsin. Hədə nəmər məndən, Moskvadan gələndə hədiyə məndən. Belə dərd olar, bu nə gündür? Mənim nəvə balarım. Durun mənə, durun, gedin. Şiş-şiş eləyir, o uzun yolu gedəcəksiniz. Yolda
yer tapa bilmezsiniz ki benim babalarım. Ben ne gündür düştüm münafık. Ne gündür düştüm, ben gelmirem. Ne terk ettin? Ben siz gidin. Öyle şey yok. Yok, yok, yok. Yok, sensiz bıraktım da efendim. Gelmirem, gelmirem. Yok, öyle. Pul gitti, ev gitti, eşik gitti, hapsi gitti, gitti. Sakin ol, kurban olayım sana. Görmüşsen ki isterişli değerli biriydi. Bir de gördün yıkıldı öldü. Ne, niye ya? Cehennem olsun. Dünen onun büyük kırkını, şanlarımı satarım ben veririm onun kırkını, kırkını veririm onun. Allah elemesin ayet. Allah elemesin. Hocun oğlanlarla oturup durur, uzunu var diye gülüyor. İşittin otu, çiğne! İşittin! Şimdi bu işittin! Sözüme ayet olmasın, kimin arkasıyla tanıştırdınız ya? Hiç! Kimler aras meneldir sen? Yok yok, senin gittiğinden daha çıktık. Meneldir sen? Kurban oğlan aha! İkinizin de meydinizi oradan sın kibi o tabutta grobda getirmesem atamın yaşarın oğlu döyle. Otur, bakarsan. Otur, otur. Kim de bilmezse, sen bilirsen ha benim ne kadar dostum tanışım var. Bir haraysa varam, hamısını yıkaram bura. Seni bak böyle mıhlattın adam divara. Bir de Mehmet Amus'una kim beni? Ben seni. Düz değil, yetim bir de beni. Seni. Beni divara mıhlattıran her anasından pıt derim doğulu bir var. Mıhlayanla görersin. Onu bilirsen. Ne de kat dedeni babanı benim üstüme düşmüşsünüz. İndi benim atam yoktu burada. Çalışma kayıp olmasın. Kaynar da. İndi siz beni burada teylemişsiniz. Ha? Ay bizi beni. Verin. Gerçek kızı verin. Merdimde pul var. Özde benim imtiyazım var. Sirs gösterim. Ne imtiyaz pazarı? Ne imtiyaz? İmtiyaz çoktan lafı olunup. Pulumu verin. Bu maçın bilen bak harcı var. Bunun yak pulu diyor, benzin pulu diyor, meğer iki diyor. Hamısı benim üstümde diyor. Pulunuzu verin karşı eline. Şair burada. Gözel deyip. Aman zaman bir tane kızım var. Sen ölende seni bu yok özüm ağlayacağım. Tabutun kabağında özüm geleceğim. Ele dirile divan edeceğim diyeceğim. Böyle yollardan kalsın kaynatam gelir kaynatam. Ay la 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 la. Akıl ölende ben diyeceğim. Ay la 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 la. Mellim oğlu mellim öleceğim. Diyeceğim böyle sinene çarın çarpaz dağlar koyan kaynatam gelir. Bankrota düşmüş kaynatam. Ay la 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 la. Hadi anamın aklına çıktı indi atama ağlayasın. Sen öyle it dosa kırt dosa kaynatamdı ne ter kömrede. Ne kadar ne itin? Bana bir şey. Kim vermedi bu? Bana bir şey. Yine kapı döyüldü. Yine kapı döyüldü. Kapısız kalsın bu evi. Sormanın neler gibi beni çok kısasın. Ne demek? Kul senin canını tutarak da çıkmak dolu gider bir de bu baskıya. Sen gelen yollara kurban olum hay dede. Ha,
Eşitdim, yola gelirsiniz, səfərə çıxırsınız, gəldim bir məsləhət verim, hal-hal tutum, görün necə gedirsiniz. Şair burada gözəl deyir. Deyir, söylə görün bir mənə, sən haraya gedirsən? Öz səfərinlə məni tamam məyus etmişsən. Oxuyun mu? Oxuma. Oxuyun qoyqar. Oxuma, burada bəd nəzərlər var dədə, oxuma. Başa düşdüm. Amma məyus elədim məni. Başa düşdüm. Çay gətirin. Yox, qəti. Qəti olmaz. Birə nə oldu, tez elə bir stəkan çay iç gedək. Oy, ay can. Ay. Nə oldu yenə dədə? Heç nə, sənə qurban olum mən. Səhərə gedirsən, gedirik. Daha doğrusu bəli, gedirik. Özündən məqayət ol. Belə, boy, Ciyavuş müəllim, necəsiniz? Tak. Ərində işim vardı. Mənə müəllim demə. Niyə? Xahiş edirəm səndən, mən müəllim zat deyiləm. Mənə demə müəllim. Mənim qanım qaradır, mən bu saat paslı bir mıxa keçmişəm. Mıxa yox. Çarmıxa. Nə təfatı var, çarmıx. Çarmıxdan mıxdı. Nə təfatı var? Mıxdan mıxa fərq var, de dədə. Oxuyun. Oxuma, de bir dənə. Yaxşı. Ona görə, Siyavuş müəllim, məsələ bir mənə... Məllim demə mənə! Nə onu deyərlər sənə? Demə mənə müəllim! Yenə şair təbiətim coşdu. Ey əmim, dayım, əmim, ey mənim Siyavuş müəllim. Səni and verirəm. Bəli. O təhcə hörüklü balam var, onun canına. Can, yenə mənə çağırdı. Can, mənə şeirlə danışma. Can. Şeir demə mənə, an verirəm sənə. Deməsəm, haşı demə mənə da. Minnət olsun. Demə mənə, mənə şeir demə. Minnət olsun, mənim dağ boyda atam gör kime şeirdi. Daş tök, ay Allah, gör kim, kimi bəyənmir. Ey mənim limon iyi verən övladın. Can. Ona görə şair deyir ki, mən deyirəm. Deyir, girastır, özünü astır. Sən onu gərək yazam. Deyir, astır. Sən ayıq ol, burada nə fərq? Səni an verirəm, şeirdir mən. Yola gir. Sən sərəcə deyəcəksən. Oxuyum. Oğlun güləcək, ağlayacaqsən deyəcəksən. Oğlun ağlayacaq, güləcəksən deyəcəksən deyəcəksən. Ay, qurban olum Allah. Ay, ürəyim. Yaxşı. Açın. Nə bax, verirəm. İkiniz balaş qataş qatam infarkt. Lazım döy, gətirmə. Su gətir. Lazım döy. Atam öldürmək. Yox. Ölən döy onsuz. Bunlar əlbir olub, məni dəlxanaya salmaq istəyirlər, mən bilirəm. Məni dələnəmək istəyirlər, belə mən Moskvaya getmirəm. Oxuyardıq. Mən getmirəm. Nə işlə məşğul olursunuz burada, olun, hala gedirsiniz, gedin. Mən getmirəm. Qurban olun, aşağı, getməyək. Bunlar onsa Moskvada bizim başımızı oynatacaqlar. Şair deyir ki, etmirəm, mən Moskvaya getmirəm. Kəri atondan sənin, bu nə təhər, Siyavuş mən... Məllim oğlu məllim, demə! Gəlmə! Başı gəlmir məllim! Təbii yerim! Yetim oğlunu da sən sanmışsan bu yerim! Deyən, belə qara yola gəlsin, cəhənnəmə gəlsin! Mənim atam o boyda böyük-böyük məclislərdə şeir demir ki, səsinə ziyanlıq ver. Anınızı! Sənin atın! Şeyrinə qurban olsun anun. İzləyirəm. Siyavuş müəllim, mən sizi aeroportda gözləyirəm. Sağ olun. Anna, həyat sadadım, Gəlmə duman, get aman. Gəlmə duman, get aman. Sən olaydın, ay gülüm, dərdə dərman. Aşıq könlüm, balacan, sənə qurban eyli can. Könlüm səndən, ay gülüm, ayrılar mı? Könlüm balacan, sənə qurban eyli can. Könlüm səndən, ay gülüm, ayrılar mı? Ölmürəm belə numralar üçün.
Aha. Alo, Saitka, sen? Da, это Saidochka. Ha, kimdi? Yaşı da, güya tanımadın, ekstra sens İlhamdı. İlham! Abi, ben sürede kahkana açıydım, yaşı. Bak, kahkana açıydım, kahkana açıydım. He, tanıdım. He, Saidochka. He. Əşi, qulaq ağız, yaxşı, zarafat bir yana. Deməli, belə eləyirsən, bir dənə yağlı bir müştəri var, o Zeynal. Zeynalı demişəm ki, gəlir Moskovaya. Sən gedirsən, o Zeynalı tapırsan, xeyir iş olacaq. Mən sütüda qaqqalaq çəkdim də. Deməli, sən onu Zeynalı öyrədirsən, necə oturmaq, durmaq, yemək, içmək, çəngəli hansı əlinlə tutsun, özünü necə aparsın? Nə? Yəni, deyirsən, heç nə bacarmır? Ah! Əlindən heç nə gəlmir. Çəngəl bıçaqla da yiyə bilmir. Heybi yoxdur. Biz ona hər şeyi öyrədərik. Əbəs südə qaqqana çəkdi də. Fira, gəlin çıxın, samolyotun vaxtıdır axı. Gəlin. Nə olub, Azər, nə qışqırsan, gəlik də. Mən keç görəm, keç o tərəfə, gedim axı. Öldüm, ey dayım, mən beş daşımaqdan. Lazım deysən, Lutçi ataba kömək elə. Götür, görüm. Görmürsən, minnətlə gedir. Yenə səsini salın başıma mən bu küçədə. Qışqırma, ayıb da qonşular eşidir, gəl axı. Mən oturacağım, nə səhəm? Bəlkə getmək istəmişsiniz, hörmətli qaynata. Amma mənim atam artıq samolyotda əyləşib. Görürsən. İndi özün bil, gedirsən get, getmirsən getmə. Qurban olasın qızıma. Hanı uşaqlar, oturdu maşına. Uşaqlar, oturdu maşına, uşaqlar oturur maşına. Yaxşı qoy, papada. Aa, bu nə vağzaldı? Bu nə səslardan gəlir belə? Ağız o qonşu, Elnarın qardaşının toyudur da bugün. Deyirəm, 10 ildir burada yaşayırıq bu evdə, amma bir qonşunun xeyrinə şərinə yaramamışıq. Bəlkə papağını da götürək, gedək bir. Göydək, gedək, gedək yatacaq, gəl. Mən gedmirəm, toyun edirəm. Gedmirəm də məral çəkin bununla. Deyirəm, bəlkə gedəsiz. Gedmişəm də sənin toyuva, çox şad olmuşam, xoşbaxt olmuşam. Sən Məmzan, bəlkə gedirsən. Gedmirəm! Səndim indi. Cəhənnəmə get, elə sənin getməyinlə getməməyə məsləhətdir. Gəl, ağaz. Qurban olma, ay, bax. İki dəqiqə gəlin. Ay, Allah xoşbəxt eləsin, Allah xoşbəxt eləsin. Oğullu şağlı olsun. Təbrik edin. Elmar, Allah xoşbəxt eləsin. Dayı, biz bu günləri gedirik. Gəlin, bazı, Allah xoşbəxt eləsin. Deyirəm, bir dənə nabat xarım çalsın, elə oynayaq gedək. Abaqla! Elmar, gəldi. Elmar, gəldi, abaqlaşıdır. Конечно, конечно. Спасибо вам большое. Да, да, хорошо. Я буду ждать вас. Спасибо. Не за что. Да. А, нет, конечно. Да, хорошо. А, есть, есть. Спасибо. Хорошо. До свидания. До свидания. Şirin
görürsən arva. Bir belə gözlüyünü saxlayıb maşını yüzün qıxdırır. Yaxşı edirəm, əlimin içindən gəlir. Tükürü olanda nə olur görəsən? Ölüb eləmirsən, yas bərasını. Əşi, yaxşı, qutar az danışdır. Əlimin içində, yaxşı edirəm, mən zorundur. Ortada damazın de, keç içəri görüm. Bir abr elədim məni. Zəhmət olmasa fasad içindən talonlarınızı göstərəsiniz. Bu olmadı ki, nə talon çıksan mənə? Orada yoxuyurlar, burada yoxuyurlar. Hələ hələ gəl, fasad çıxma, hərdədir, getir, ver bura fasad. Soruşma, qayb olmasın, sən evdə dama salırsan, burada dama salırsan, görsən bu xanım bu fasadır. Qanun rəyyət eləmək lazımdır. Salam nə əleykim. Xoş görmüşük. Hələ, yaxşı. Fasad içi talonları istəyir, verirəm də. Keçin də qırılmış, keçin. Davanı geri, gir içəri. Deyirəm, boğazım quruyub, bir stəkan su olsaydı içərdim də, atondan o qədər yanıram ki, deyirəm. Özüm də bilmirəm, mən hayandayam. Oxuyum. Buy, dədə! Xoş gəl. Xoş gəl. Buy! Salam, dədə. Keç qapa. Keç oyuna. Oxuyun bir dənə sən. Dədə! Sən gələ yollara qurban olum. Ay dədə. Öpüşün. Keçin qapa. Keçin qapa. Bir görün də. Gəl. Oy. Görüşün də. Salam. Babanla görüşün. Salam. Bu qeyri-adi babadır. Salam. Gəl. Bu qeyri-adi babadır. Oturun harada, dədə, oturacam yanında. Yanımda oturacam. Bəli. Heç kimi xəbər olmamalıdır. Ay, uşaq, ot aşağı dedim sənə. Oturmusan. Görüşdüm. Mən asfaltda sürüşdüm. Oxuyum. Oxuma. Deyin. Ya, oxumuram. Mənim balam. Köbrəlirəm, ey dədə. Limon iyi verən balam. Sən şeir deyəndə mama yadıma düşür. Hansı mamon? Məni doğan mamadan söhbət gedir. Yadımdan çıxıb. Yaxşı yadınladın. Deyirəm, Harbat cavan öldü. Sənin dərdin öldürdü onu. Amma o kişidən müğayyət ol. Nə olar? Yaxşı. Mənim limonu iyi verəm. Əllərindən öpüm. Hə, bəs. Deyir, qalxdım göylərə. Fira, orada denən mənə biraz su versinlər. Yaxşı. Dadir, oxuyun. Oxuma, ürəyim kövrəli olsun. Oxuma. Amma istəyirəm axı. Ay, suar desə başı, hanı? Hanı? Su gətirin, zəni. Gələr. Geldim, eşi ne istirir bu beni? Siz bakın, xaşırıma geldim. Gel, sağ ol. Buyurun, xanım. Bir damcı su. Hele sərnişinlər gəlir, ne olub size? Çok sağ ol, hayatım. Oğlum, bu yana keç bir dəqiqə. Mənə də su getir. Ay, Allah. Aha. Her şey əladır. Alo. Девушка. Прекрасная девушка. Купи, пожалуйста, попамжан. Deməli, 5-5-5-15. Deməli, bütün işlərim yerinə düşəcək. Bağın pulu da verəcəyəm. Ondan sonra o təzə navastroykanın pulunu verəcəyəm. Mənim oğluma borcluyam, o pulu verəcəyəm. Mənim o cananım, onun da xəcalətindən çıxacaqım. Vay can, ay can! Ah, ölmürəm bax belə nömrələr üçün. Gərək həyatda özün də nömrə olasan ki, sənin bax belə nömrən olsun. Şair burada. Aha. Güzeldir. Ha, sakla. Okuyum. Ha, ne okuyorsan köyde de şiir diyorlar. Şair değil şey. Sakla dilatana da şair. Buradır, buradır. Ya bakın şaire bakın. Elimdeki şeker burası. Moskva'ya gidersen Puşkin'in vatanına. Oh. Sen de şahitsin. Okuyorum bir ağız. Cehenneme oku karakola.
da zatındadır en yüksek. Ha, atoğlu ağzın bağlı da ha. Ha, bu şimdi, ben benzememişim. Ece beli, beli erin Çin'den gelir. Danış dede, sen deyen dillere kurban olum, danış. Koy partlasın, koy partlasın. Kahkaz altındadır en yüksek olan zirvede, ben okuyum. Okuma. Oxuma, özü ataba denen ki, özün yaxşı aparsın. Atamın səsi çıxır. Bu dəqiq üzümü çırıb qarımı üstünə tökəcəm. Atamın səsi çıxır. Bayaqdan deyir, atoğun ağzını yürür. Nə olub bəhəm atama? Qoyun bir qatındıyıq. Samaliyotda da qoymurlar, rahat uçaq. Angırım? Yox, yox, tezdir. Cavan oğlan, köməkləriniz çantanı oradan düşürəm. Cavan oğlan? Xeyr olaz! Samaliyotda mənim ərimdən başqa kişi yoxdur, cavan oğlan. Mənim gözümdə bundan burada simpatikli kişi yoxdur. Ola bilər, elə yoxdur bundan simpatikli burada kişi. Ağız, 100 dəfə demişəm Roza. Nə? Roza? Buradadır Roza. Aha, dilim çaşdı. Anamın qəbri haqqı dilim çaşdı. Bir çaşa atamın... qız danışar. Yo, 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 o Roza döyəyə mən çaşdırdım. Niyə danırsan? Niyə danırsan? Biz səndən çox utanırıq. Zəhər niyə danıram, çon niyə danıram? Roza oxşadı, ye, oxşadı. Oxşadı, canınız oxşadı. Sözüm var, eyb yox. Görürsən, deyir, çoxdandır sən. Deyirəm, oxşadı da, indi bu qızların da sifəti belədir, da hamısın. Angırım? Yox, tərə tezdir. Başdırayım. Ay, həyatsız oğlu, həyatsız. Mənə iki port valakardı ver. Bağışlayınsız, həyatsız deyəndə kimi nəzərdə tutursunuz? Hələ Şəridən. Mənim mi? Şehir deyim. Yox! Şehir lazım deyil. Allah atım özümü pəncərədən aşağı. Əl çəkin də. Qurban olum Allaha, nə gözəl olar. Kirək. Dərman! Valey qardın! Здорово. Спасибо. Я очень сильная женщина, так что все в порядке, все нормально. До свидания. Всего хорошего. До свидания. Сяо, бір шей деймісі. Оғлу, бір шей деймі? Де, деда, де. Деген діллеріңе курбан олым, ай, деда. Сяамыш, пота, пота. Чатыра майра, пота. Деймі, оқиғам? Оқыма, оқыма. Sağ olun, güzel gel. Sağ olun, siz sağ olun. Dede, angırım! Yok, tezdi. Tezdi. Dede, angırım, angır mıyım? Tezdi. Oğlu, çatırın. Okuyu. Yok, dede, okuma. Çatırın. Hadi Röberi. Bravo, Döküləcəklər. Qonşuların əlindən mən nə edəcəm? Gündə biri gəlib qapını döyəcək. Görərsən, Fahir. Özdə iki dənə körpə uşaqla. Bütün bax, qabları sındıracaqlar. Hamısı bahalı-bahalı qablarla. Mən elə onlar üçün alıb yığıb qoymuşdum. Mən elə bir zaman düşünmürəm. Bəs nə edəyim? Necə edəyim? Sənin qohumlandı, mənim qohumum deyir ki, mənimkilər olsaydı, mən qovardım onlar. Sən inandırım ki, onlara söz demək mümkündür. Necə söz demək? Onlar hayasızın biridir. Hayasız. Başa çıxırsan, ha? Hayasızdır, sən onlardan da hayasız ol. Ha? Sabah gələcəklər ki, iş düzəlt. İş düzəltməlisən, çünki qohumundur. Sən söz deyə bilmərsən, onlar hayasızdır, sən sakitsən. Mən bilmirəm, Fahir, nə inirsən, onlar çıxıb gətsinlər buradan. Başa düşdüm, mən onlarla bir evdə qalmayacam. Eşit, bunu bil. Dayan. Onsuz da mənim öz dərdim özümə bəsdir. Nədən? Heç bilmirəm, nə inirəm. Onların nə inəyim mən?
Onları bazada iş düzeltmeliyim. Baca cüzdan ha. Ben neyi demeliyim? Bazada onları iş düzeltmeliyim. Baca cüzdan ha. Git düzelt de. Niye durmuşsun? Git düzelt. Belki hele biz evden çıkalım. Onlar gelip yaşasın burada. Öyle ahır el olursa. Özde bizim ev değil bırak. Biz burada kireç yaşıyor. Bilirsen onu. Bizim ev değil adı. Özünde ki bilirsen kimin evi de. Senin kohumun değil. Yine benim kohumumun evi de. Ona göre hayış ilim. Kohumlarımı ele günü bugün reddeyesen. Ben daha dözebilmem. İşte. Sen Allah best. O uçakları da götürsünler geçsinler buradan. Hadi çek. Sağ ol. Günüme bakın. Sağ ol. Sonra ağız Fira, ağız bir tane elinize bir şey alın gidin de kömek eleyin de bir adama kömek. Uşakları kuzarmalı getirmeyin. Bunu da vermişim tersini sonra yayın. Fira hiç olmasa uşakların el kapısını çıkarttı. Öyle yorulmuşum valla hiç bilmeyin. Ağız ne yorulmuşsan ben de yaptım. Ben uşakla. Məşğul olmaq yox. Hə, bir dəqiqə. Ay bacı, bu bizdə bir balada uşaqlar həyətdə, bacada həmişə oynayıblar. Ver mənə, ver. Ay Fayyək, özüm bilirsən də gəncədir. Mənim dostum. Bu qızı salıqa şaşı. Mənim əziz dostum, sən xoş gəlmişsin. Sağ ol. Hələ bir mənə de görüm, bu nə məsələdir. Of. Ay, gəlmişsin, bir balaşət, ya bir dağa. Bizim məqsədimiz o. Biri soruşun. Məqsəd. Nə məqsəd, məqsəd? Mən bir başa düşürüm. Onun məqsədi haradadır? Bizim məqsədimiz. Məqsəd. Haradadır, həyətdə, hayamda. Həyətdə? Bəli. Həyətdə yox. Evdə. Bu! Evdə. Nə yaxşı. Gəlirəm indi daha iyi. Bir açıq qoymayın. Məşəl, məşəl, güvən görürəm. Hə, biz danış görək də var. Mən danışıq. Bu zamanla xeyr ola. Kişinin bir bəlacı ayağı. Sələ, ona görək. Elə mi? Hə. Kişinin ayağına nə olur deyəm? Yəni, ayaq işləyirdi də, ayaq. Samaliyyatda da bir balaca narahatçılıq oldu başı, qadan qadan. Sən də mənim başı. Başı tam görək. Mən səhv eləmişəm, bu oğlu, oğludur, elə mi? Oğlu, oğlu,
odur, benim kızımın əridir. Yok eşi! Beni pis güne koyan bunlardır. Yok eşi! Yeniden pulumu dağıdırlar. Gel çıkmışam bura. Yaxşı, ben pis günde. Sen neylesin? Balaca otağı Moskova'da. Gəncədə balaca otağ. Biz havaq düzeleceksen sen. Dünya belə gəlir, belə gələcək. Vallahi, billahi, vallahi. Yanırın Haydar abi. Sen ne demek istiyorsan? Ara hiç de gelmişim buraya getirirler beni bunlar ki burada ne bileyim hem kurcat almazlar. Ne diyeceğim? Afayık sen başına dönün. Bak sen indi hal hazırda o şeyde işliyorsan öyle mi? O bazada. Ben de senin kardeşim. Belə sənin balalarına qurban olur. O belə sənin belə nəsil köküne qurban olur. Sənin belə Gəncədə qalmışlarına, qılmışlarına qurban olur. Ay kardeş, ay fark. Şimdi bura Gəncə deyil, heç Bakıda deyil. Bura Moskvada. Bir damca səs olan kimi qonşular sırası gedir şikayətə. Polisindən tutmuş, milisindən tutmamış, nə bilim. Ama ona kimi yığılıb gələcək. Yaxşı başlar, istanışlar. Yavaş danışalım. Kim ne istiyor? Çay, bu fikir. Çay, yanıra kurban. Çay, yoğurt. Sizde Moskova yoğurt var. Yoğurt vaktidir. Bir de. Bu ne helal eder? Moskova badamlısı. Moskova'nın badamlısı. Moskova'da badamlı. Hela çöktü. Hela. Naxçıvan badamlısı. Hela. Bu harası şairdir. Bak bu kişinin yüzüne gelmiş işten indi bura. Bu Moskova'ya. Deyirəm ki, heç nə demirəm. Belə anan qanlı köynəyini yalayır da gəl sən sağlıq. Yaxşı, qarılın. Baba, heç nə danışma. Baba, mən dinləmirəm. Baba, mən dinləmirəm. Danışma, kızım, sən danışma. Bax, Moskviyədə gəlməkdə məqsədimiz odur ki, İndi mən söhbət elədim, dedim ki, indi mənim qaynatamdır da, indi nə də olmasa qaynatam. Dedim, indi sənin burada bazan var, eləmi? O bazada bir dənə bir bicə boyda, bax, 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 bax. Bax, nə bilim da indi, məsləhət olan boyda bir dənə yerdə biz götürək. Belə olmağına baxma, almaqda, satmaqda yaxşıdır. Yes. Almaqda, satmaqda yaxşıdır. Baxmayın mənim atam ki, müəllim adamdır, puldan zaten başı çıxmaz. Bu yaxşıdır da, belə alacaq da, satacaq da, 5-10 mat qazancı olacaq. Sənə qurban olsun, imkan elə. Elə bir ölmüşəm, meydimi yerdən qaldıraq. Kirləşəm, kirləşəm. Elə bir ölmüşəm, xoş gətirsən, ay başım. Zilyonu çay var mı burada? Konfet var. Ha, dayan gör. Ha, konfetler ne var lan? Bunlar elə xoşum gəlir. Bir Moskvaya gedir, bundan yer. Moskovskidir, ha. Yaşay, yaşay. İndi abacım, deyirəm ki, sənin rəngin elə bir mənim xoşuma gəlmir, ey. Nə oldu ki? İndi sən də mənim bacım da, bu da qardaşım, hamilə saxma. Nə olub yenə? Ha? Heç nə onun üzünə gəlmişdən ora? Ha, onun üzünə gəlmişdi, gəlmiş. İndi onun üzünə gəlmişdi, dur ki, mənim üzümü cırsın. Ha? Dur ki, mənim üzümü cırsın. Ha, başlayın da, ayıb daxil. Biraz konfet gör. Bəs, ha, poez qoydur. Ha, konfet götürüm, konfet götürüm. Bir dakika, sonra da qalırsan orada. Dostum, elə bir qapımızın zəngi çalındı. Ona bak ki, elə bir qapımızın zəngi çalındı. Ha, yox, indi qonşuyorlar, adam deyər bir. Gözlük. Sen de bir bak gör. Sen de bir bak gör. Kim lazım? Zey lazımdı mənə, Zey. Burada yaşayır. Bir dakika, bir dakika deyəsən. Hara getdin? Çok tez geldim aya. Azerbaycanlı kadın gelip der Zey lazım. Zey kim? Zey. Zey. Sen. Zey. Zeydi. Kadın aslında benim adım Zeynal da Sakraşonlu Zey. Azerbaycan. Bir defa da Moskova'ya geldin. Mənim hərbi xidmətdə əskərlik yoldaşımın anası olacaqdı. Bayaq samolyotdan vermişdim adresi ki, gələrsən söz deyirəm. Ad qoymuşsun. Gələrəm, gələrəm. Sağ ol, oğlun da sənə çəkir. Qəşəng tapı. Orada bir söz, orada bir söz. Mənim Zeynalım. Sən, sən. Sən? O, İlham deyən. Sakin eşidin. Əsəm, əsəm, sən Allah sakin. Bu nə yayın başdı giyinmişsən, hə? Bir yaxşı.
yaxşı libasın zadın yoxdur sənin. Nəyə lazımdır ki? Adı diyan Səni geyindirəcəklər də, keçindirəcəklər də, hələ cibinə bir pul da qoyacaqlar. Pulun zadın var sənin. Yox, nəyə lazımdır ki pul? Adı necə nəyə lazımdır, ay səni görürüm. Allah, bu puldur. Axşam görüşə gedəcəksən Leyli xanımla. Hə, Leyli xanım bilirsən kimdir? O İlham deyən Leyli xanım. Həmin o Leyli. Qulağaz, pulu özün xərc deyərsən. Yaxşı. Əşi, gid əynimi dəyişdir. Bu nədir? Axı, mənim başqa libasım yoxdur. Aa, yoxundur. Yoxum, olsa da mən geyinib, keçinib, bəzənib evdən sonra çıxa bir bərəm atıyorum. Ay, ne bəsdir bir? Yaxşı, onda mən sən üçün gedim bir əyin başda alım, hə? Onda mən sizdən çox xahiş edirəm. Deməli, belə eləyirsiniz. Hə? Bir də gələndə qapının zəngin iki dəfə basırsınız. İki dəfə? İki dəfə. İki dəfə də bildim. Düşürsünüz aşağı. Aşağı. Sonra mən çıxarım. Oldu. Yaxşı, oldu. İki dəfə! İki dəfə! Gəlmə duman, get aman Gəlmə duman, get aman Sən olaydın ay gülüm dərdə dərman Aşıq könlüm balacan, sənə qurban eyli can Könlüm səndən ay gülüm ayrılar mı? Aşıq könlüm balacan, sənə qurban eyli Könlüm səndən ay gülüm ayrılar mı? Təklifimi necə edeyim, amma yəqin ki siz mənim təklifimi bizim söhbətimiz olub, telefon danışığım olub, sizinlə yəqin ki mənim təklifimi qəbul edir. Yəni bizim Gəncədə adət-ənənə belədir ki, çay gələr, ancaq Moskvada çay şirin çay, yəni bu bir balaca alınmır. Yox, lazım gəlsə onu da eləyərik. Burada ancaq, özəl bir... Ancaq bu şərabdır. Şərabdır, içərik bunu. Mən elə başa düşürəm ki, mən sizin artıq hənizi almışam. Belə hesab edə bilərsiniz. Belə hesab edə bilərsiniz. Ancaq... Hər halda biz qismətə çox inanmalıyıq. Qismətdən deyir, bunu yadımda da, bu yadımdan çıxmıyor. Qismətdən artıq yemək olmaz. Əgər qismətimizdə varsa, deməli, inşallah biz evlənəcəyik. Mən buna çox inanıram və inanmaq istəyirəm. Oçin miçdayu i xəçü. Vot o, xoçişi sağlıq olsun. Çox sağ olun. Sağ olun. İlhan narahat amə. Nə oldu? Görün, bu harda qaldı. Dedim, birdən o sikim xeytəzada da rast gələr. Nə? O keçərlər yoxdur başın ortası belə də, o sürüdə, motosikletdə gezənlərə. Şaşırır. Narahatam. Hə, o nə düşün çıxar. Hər şeydən çıxar. Mənə bax. Nədir? Uşaqlardan maqarat olub durub, şeylərə toxunmasınlar. Qalı bax. Köpəyə onu xorulsun, amma tam yandırdı da. Köpəyə onu. Öldüm, icdəndim, çıxmayan. Bir çıxmayan edirəmsən. Mən niyə? Babam da. Kim? Mən səni bilmirəm, tanımıram. Xulur oğlu, xulur. Atom da sən nəfsəni belə iyi bıraxın. Atası da sən oxşayır. Alı! Bu nə yaxşı paltarda da nə gəzəl görsənir sənə? Çıxartma bunu, əladır. Baxıram, özüm-özümə bir də vurulam. Sən ala, ə. Bomba oldu ya. Bomba oldu, ə. Oldu, ə. Qurban olam, Allah. Adə, neymişsən? Soyunum da dəyişim. Tamam, tamam, ya tez elə, tez elə. Bir görün bunu mənə. Mən belə baxıram ki, toy üçün artıq bütün işlər görülüb, hə? Hələ biri qalıb. Hələ bir gör, nə zakaz vermişəm, Bu nədir? Gəldim belə bağlamaq üçün. Görürsən?
Ne qəşəydi. Görürsən də mənim işlərimi. Lap yaxşı. Bunu da gizlədərsən, görməsinlər. Yox, qoy o sizdə qalsın. Amma sən də sonra məni görərsən, ha. Yaxşı, biz sabah yenə görüşürük, oldu? İnşallah. Deyəsən, gəldi. Deyəsən, gəldi. Deyəsən, gəldi. Gəldi, deyəsən. Ay Allah, bu ne iyiydi. Ne iyiydi bu köpek. Hulur oğlu, hulur. Dedim ben ona. Harbi! Ne geçen bu kadar? Harbiydi. Komşuların içinde sakin, sakin. Beş sen maske var, tanımadın. Ne sakin baba, ne sakin. Beş sen birinci defa da maskeye geldin. Здравствуйте. Вы откуда меня, ваша хозяйка сказала, что вы не два человека, а вас есть 22. Это что такое? Я каждое утро просыпаюсь с головной болью. Цыгане, цыгане, самое настоящее. Ничего. Я на вас найду. Молчать! Что случилось, Агас? Ну, у вас? Он на меня чего сказал? Аз, я тебе ничего не сказал. Я тебе ничего не сказал. А ну, ну, вот, пай, почему ты кайлан он, ду? Гонщу, да, чи гонщу, ду. Гонщу, а, соседка. Да, сосед. Я, демагог, демагог. А ты, да, я на береге йога положил. Я на вас найду управу. А? Я сейчас пойду в милицию. А, сказал, мясо, дзену, мы, сач, сейчас подожди, я сейчас объясню. Ну, как табу? Сейчас подожди, объясню. А, управа, гну, стул, отрым, а, управа, что такое, а? А, ты говори, у меня отец поет. Здравствуйте. Вот ваша. У меня тест это супер бизнесмен. Моя жена супер домохозяйка, и у меня еще двое детей, еще третьему собираемся рожать. Вот. А остальные, та самая, которая остается, вы ничего не беспокойтесь. На один нож. Клянусь ей Богу, Аллах, на один нож. Я уже целый год вот так мучаюсь. Я утром с головной болью говорю. Да, да, не мучайся, на меня мейдин говорю, целый день говорю. Чего сказал, чего сказал? Я что сказал? Сказал, что тебе длину положу, ширину поплачу. Поняла? Çağırın gidin sana. Ayaklarım beni öldü de, başımı deşti. Mənim qulaq az. Siz neçə gün qalacaqsınız? Biz indi haradasaydı ev tapan kimi atam canı üçün deyirəm. Ev tapan kimi çıxış edək. Ev tapan kimi çıxış edək. Bir, iki, üç ay. Özün bilirsən, bak, bütün birjalar, bütün... İki, üç ay bəs biz. İki, üç ayda maksimumda qadan qalsın canım. Yay buradayıq. Bak, sizdən ayrılmaq olmur, ey. Ayrılmaq olmur. Baş, o qədər bizi belə mehdi bak. 2-3 ay. Ha? 2-3 gün demişdim. Fahir! Yox, ey. Fahir! Niyə deyirsən axı 2-3 ay? Mən dedim. Mənə qulaq as. Bunlar özlərini elə aparırlar ki, meydiniz ağrım, az hamımız Azərbaycanlı yıqlara qadan atacağım. Burada nə var ki? Duracaq yer olmayacaq, dava düşəcək, iyi basacaq oranı, aləmə qatacaqlar. Nə?
Hadi dur git ayak yoluna da. Beyan gölümde seher tezden açılandan bir bilermiş ben ne olup bunlara. Çeş bir yana, çeş bir yana. Keş gördüm ya. Sen yaşında ben kavşakul yüzden... Oy mama! Biz çıktı baba. Ay! Niye keçişini hafta kala koymuyorlar? Keş de! Keşbirem. Keşbirem de. Keşbirem de daha keşdi. Berekallah. Ferasete bak dedim. Sağ ol. Püf. Ay malum oğlum malum. Sana göre nemem şalvarını batırdı. Kazala çekmişsin. Değilim ki. Hah, hamımız aftırık elədiniz. Elə isə mən istəyirəm ki, mənim atamın çox böyük arzusu olub ki, Moskvaya gələndə, Moskva torpağında onun da eyni zamanda onun gözəl limon iyi verən evladının həm yerlisi dahi nizaminin heykəli qoyulub Moskvada. Mən istəyirəm ki, bəlkə əl-ələ verək, elə gedək həmin o heykəli Nizami babamızı ziyarət eləyək. Necə məsləhətdir? Onu əla dedin, mən Nizaminin xətrinə gedərəm. Gedərəm. Amma atanın yox. Mən elə şair tanımam. Deyim yoxdur. Bax, kərər, mənim də heykəlim qoylar. Can! Can! Əllərinə öpüm ay dəcəm. Dur, dur. Deyirəm, qurban olum sənin görünü, ay Nizami. Mənim dahi atamın dahi yerlisi. Moskvada da bunun büstü qoyulub. Sağ ol, oxuma. Oxuma. Bu boyda şairin qabağında ata oğul əl qatmış sözü. Əlbəhəmsindən gəlib, düz eləmişik. Hər gecəm. Oxuma. Afam, vatam can. Ya Yaşar can, desen sen ha, varim ha. Varim, varim, Yaşar can, varim. Necesin ha? Ermenidir bu. Vatanım adı. Ara bayız putaray çastın ha, beni Kazak'tan ha. Harada ha? Ara kirabat el ya. Kirabat yok. Ha. Gence. Vah. Ara ne parkın ara. De Gence de bizim değil. De Harbi kirabat da bizim değil. Kazak da bizim. Hatsa mı tanem? Ala bak bizim de. Vah! Mazan olsun ha. Ana mehriban uşakta. Çekiyorum he. Vah! Gel hirvilenme, əsəbləşme. Uşağı qınamay, uşaq gözün açandan ermeni görmüyor. Sağ ol tanem, size kurban olum ara. Bilirsiniz ara, bu garipçilik bir şeydi ara. Ara de kafasında ol, bülbül olma. Ha! Bilirsen mi? Bak şimdi özü görürsünüz. Sağ ol tanem, ben size... Ha. Ay Ermen oğlu Ermeni, deyir kafes dol bülbül olmuyor, bülbül ol.
kafes dolma dede angrim. Bir eşeği. Yaşa, ne yaparız burada? Kafes daha da gelmiş. Ben böbür de bizim de kafesler sizin. Ne yaparız burada? Ay çekerim bunu. Ne kurma aksakal. Ne gel bu Çin'e deyip ya. Bizim bak bu Nizami Kanzaki. Bana deyip ki kurbanam hal kuzuna yar. Ha gözü ver. Hadi ne farkına var? Nazla bakan gözüne. Gözüne yok hem göz. Ne yürer gülme sürme çekip sen gözüne. Ha, sen olsan gözü arabilmişsin. Ya darına kulağız. Aman di koymayın. Yer beni kozdan saldı. Kozdan yok. Ha. Hayır men oğul ermeni, gözden yok. Ay, gözden. Ay bacı, de bu gözle, gözle aynı şeydir. Ya, bak. Bacı can. Ne işe? Bu da anlattım. Aman lan olsun. Sakla bunu. Bir şey diyeceğim. Eşkülmen yedi. Bakma kıygazı. Gözüne sokaram ay bacı. Aa sayat oba. Hele sayat oba ne şey dedi. Mene kulak askine. Gel. Dede gel kabağda gedek. Bak. Böyle bir şey oldu. Ermeni bir tane bacı dedi mene. Okuyun mu? Yok anmadı. Çok kalitelendi Ermeni. Ve yaş Ermeni de sağ olun. Ha gel gel. Çok şadan. Sağ olun. Sağ olun. Sağ olun. Ermeni de başarılı. Başarılı olsun ha. Aksakal sağ ol aksakal. Sağ ol Ermeni gözü var. Sağ olun. Beyli hanım. Demeli, Azerbaycan'da Faik Ağa'yı seçtiniz, he? Balaca. Balaca, yok biraz değil. Balaca. Olsun. He? Bu oyunu ne dedik? He, düzdür. Bizi ama güzel versin ki bu oyuna kadar. Düzdür. Güzel okuyun. Dur ya. Dur gelsin olsun. Telefonunu verin Ana size. Anam da balaca olur. He. Telefonunu verin size. He? Ver. Yazıp bu dakika. Deyan görüm. Beşidi. Beşidi bir. Özümüz zengeli ya sizde. Özüm. Özümüz zengeli. Özüm ona telefon edeceğim. Özümüz değil. Of, Faik Ağa'yım. Faik Ağa'yım. Eyvah. Gözlüğüyle. Salam. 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 Salam savaşçım ben. Siyavuş burada değil. Ha buradadır. Yeni beni kabaladı. Ah uçan kuş. Ezrail Siyavuş. Gene benden kabaladı. Nazlı yarım gelmeyince. Laleleri agülüm dermeyince. Ya sen ya ben balacan. Ölmeyince leyli can. Gönlüm senden agülüm. Ay yetim oğlu yetim. Ne oldu? Bu nedir? Gör burada ne şey götürmüşsen bu malları sonra mı biz bunu niye satacağız? Ne kazanacağız? Buna bakayım. Ha utanmışsın. Özümü öldürürüm ben burada. Ay sana kurban olum sen Moskova'ya gelen kimi ele sırazı milyoncu olmak istiyorsan. Bak görürsen. Ben istiyorum ki bu bazada Zeynal. Ne Zeynal ha? Zeynal adına baza. Yani bütün bazardan benim üstüme gelsinler. Ucuz mal ve keyfiyetli mal. Ay, sen olsun. İsteysen ki ben pomidoru aldığımdan üç kat artırıma sırayım bu millete. Aa, evimi eşiğimi sattırmışsınız, pulumu yemişsiniz. Lüt kalmışam beni getirmişsiniz bu Moskva'ya. Özünüzü burada siz havayı satasınız malıyı. Onda ben de günah kazanmışım. Sosuna kaybolmasın sen ne de bu cemaate on kat artırıma mal sırmak istiyorsan. Ay yok ey pulum var. Bilmirəm mən sən nə isin can dədə? O deyə Allah. Oh, gəlsin Moskva. Heç görmədim restoranı. Sağ ol. Əllərini də öpüm ay dədə. Sağ ol mənim limon bana. Ay sağ ol. Sənə qurban olum. Ay. Alver əla gedir. Amma ki. Bəli. Amma şair burada yaxşı deyir ki. Sən oxuyun mu? Sən oxuma. Oxuyun mu? Oxuma. Dədəm burada yaxşı deyir ki, ilmədi, ilmədi, qaynatası Zeynalın qədrini bilmədi. Ay, maşallah. Ay, nə bu sana? Mənim limon balam. Gəldi. Limon balığı deyəsə təbi gəlir. Təbi gəlir. Hə, dədə, nəsəlliyəcən təbi gəlir. Şehir yazır. Zəhmət olmasa. Buradan Moskva'dır. Burada şehir. Ay, Moskva düşkünün vətənində. Bir dəqiqə qaç. Gönlüm. Tam kızlar biri kaskı şortsu da. Kaska.
Yoldan gelir kaleska. Aktar! Dede ala bundan bir kurtum markof suyudu. İç. Okuyor mu? Okuma. Okuma. Ama bundan bir kurtum iç. Ha eyvah. Sesine güz düşmesin. Yavaş. Ha. Sesine güz düşmesin. Düz okuyabilir. Dede de gelsin. De gel. Balakar. Okuma. Angırı. Yaşı sen haramdır. Haramdır sana sen. Sen orasın. Hayat bastı da. Bastı. Ayıptı. Sen bana kurdu olmadın. Sen başa bela oldun. Orada pomidorları sürüyorsan can. Bilirsen. Ben belə qərara gəlmişəm ki, biz artıq neçə vaxtı buradayıq? Bəli. Mən bu gözəl, yaraşıqlı qaynatam istəyir ki, Moskva şəhərində qaq ruski qavariyat, qremlini sraz istroyat. Nada patikonuşku, tamarenkumu, a on xoçu çıtobu sraz qremlion istroyat. Olmaz. Olmaz. Bəli. Ruski qavariyat, malçak. Ela sal. Az danışmaq lazımdır. Qurban olun Allaha. Tut. Dünənlər o Mintovskilar var idi ya. İstədim onların cibinə bir dənə 500'lük vuram. Bir bunu salsınlar ayaqlarına. Ha, yaxşı. Amma ürəyim köpəkdi, dözmədim. Ha, dözmədim, olmaz. Dözmədim. Səni an verirəm Allaha. Bəli. Şair oğlu, yetim oğlu, şair. Pulmu qaytar, mən çıxıb getmək. Səni verirəm, an verirəm Allaha. Rəhmin gəlsin. Qalma gizsən, dədə. Oxuyun mu? Oxuma. Sağ ol. Angırım? Yox, tezdi. Yox, tezdi, sən angır. Sən də oxu. Alo? Salam. Faik'ti. Kimdi soruşa? Necəsiz? Moskvadan Leyli xanımdı, sizi narahat edir. Oo, salam Leyli xanım, necəsiz? Xeyrola? Faik, deməli bu ayın 13-ü mənim böyük toyumdu. Düz üstürəm. Böyük toyunuz? Hə, böyük toyumdu. Ah, təbrik edirəm. Mən istərdim ki, siz o toyun müğənnisi olasınız. O toyu siz yola verəsiniz və mən bunu çox istəyirəm. Ayın 13-ü dediniz də, böyük məmnuniyyətlə. Leyli xanım, məni orada kim qarşılayacaq? Вы не беспокойтесь, вас в аэропорту встретит мой помощник. Oldu, adı nə oldu onun? Orxan. Orxan. Da. Oldu, oldu, sağ olun. Təbrik edirəm bir daha sizi. Sağ olun. Ну, спасибо большое. Жду вас. Спасибо. Leyli xanım, böyük toy. Çox maraqlı. Вот он уже. Что? Уже. Завтра он уже. Живот, живот валит. Давайте, поднимите его. Живот. Потом сердца. Давайте я послушаю. Потом голова. Врач, сестра, я вас очень извиняюсь. Да. Он очень обманывает тебя. Потому что у него сердце не болит, у него живот болит. Вот. Иван, Иван. İlahi diyen görmə adamdır bu. Öləmə oxşuyur bu. Haa. Gör, öləmə oxşuyur ha. Bu. Allah eləməsin, dilinə qarqı eləmək. Haa, mən çəkiyim orada. Qarı xəstədir, sonra gələm. Haa. Gördü, gördü. Uşa da atam. Çıxılaş idi. Məni bu günə qoyan o çıxılaş idi. Bilmirəm nə qaldı. Meyvələrə qaldı. Deyir ki, köynəyi qaldır yuxarı. Köynəyi qaldır yuxarı. Hə, ayıbdır. Deyir, burasına da, ürəyə buradadır. Hə, ayıbdır. Mən biləm fişə. Şəhçə. Şəhçə. Сердцем все нормально у вас. А если живот болит, надо промывание делать. Что делать? Промывание. Промывание. Не надо ее. Нельзя промывание. Клизма. А что такое промывание? Клизму надо делать вам. Клизму? У нее сердце, какой клизма? Трудно будет. Все трудно будет. Neye gülürsün? Atom klizma görmüyor be ya. Ha?
Ömür yani onu klizmeyle kesin. Beni görür, klizmeyi görür. Derdi lan bu lan. Derdi lan, bir şey yok. Oğlum cekti. Ha, kendi kendine ne etti oğlum cekti. Gel oğlum, gel. Demeli o pomidorlar ki var idi, o xarab olanlar. Bayağı oğlum, oğlum. Televizora baxmağa bax da bunlar. Həmin o pomidorlara bir quş. O Podmoskovyadan gətirdiyin sənin o xiyarların ki var idi, belə-belə. 100 dəfə demişəm tikanlı xiyar, xırda xiyar almaq lazımdır. Atoğa da bir quş. Xeyr. Sen o xiyarlar var, bir qış. O apelsinler var idi ya, 7 karopka gelmişti. Həmin onlara da bir qış. Niye onlar da xarab edin? Onlar da xarab edin, karopka apelsini demişti. Ama sizin kadınınız bak, size kurban olun. Evin rüyası gelir, tez olun cidden. Заходите, пожалуйста, заходите. Ой, здравствуйте, здравствуйте. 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 Заходите, пожалуйста. Я, как всегда, вовремя. Что случилось? Что у вас тут? А? Что? Как мы договаривались? Как? Мы договаривались. Сдаю на двоих. А у вас здесь, говорят, 22. Кто говорят? Кто говорит? Соседка. Ой, соседка. Соседка звонила. Она бибит. А потом что-то говорит. Ай-яй-яй-яй-яй-яй. Ну, что я? Смотрите. Ага. Больше, чтобы такого не было, чтобы мне не звонили снизу. Все, все, нате, деньги. Спасибо. Пожалуйста. Я ванную, можно зайти? Не-не-не, я прошу вас. Как? Там не убирали, ну просто нельзя. А в туалет? А там кто-то сидит. Я прошу вас. Ну, хорошо. Я надеюсь, мы с вами договорились. Ну, ясно. Чтобы больше никаких звонков и никаких скандалов, чтобы мне не звонили снизу. Ясно. Два человека, не больше. Ясно. До свидания. До свидания, пожалуйста. Спасибо вам. Хорошо, я обязательно передам. Хорошо, до свидания, всего доброго. Она занята. Я же сказала, у нее люди, она занята. Белерсис, она меня ждет. Молодой человек, я, по-моему, нормально говорю. Она занята. Хорошо, азербайджанец, а? Деделер азербайджан, деделер, деделер. Мешхур, адам гёздер. Гёрсендик мен азербайджанлыйам, ха? Хелейсе, ачын. İkinizde kulağınızı yaxşı işidin. Leyli xanım, məni gözləyir. Qadazi, Zeynəm budur. Mənim Leylim. Çöz. Mən bugündən itibarən dəmələr oxuyacağım. Mahnılar bəstələyəcəm. Yalnız sizə həsr edəcəm. Yəqin ki, mən sizi sevirəm. Çox sağ ol. Mən də səni çox sevirəm. Mən də yəqin ki, səni bu illər ancaq səni gözləmişəm. Və siz telefonda toy haqqında danışdınız. Artıq hər şey hazırdır. Bilirsən, toy məsələləri hər şey qaydasındadır. Hər şey var. Və nəyə görə məhz ayın 13-ü? 13-ü? Mən prinsipiyyəli 13-ü eləyirəm toyu. Bilirsən, nə üçün? İstəyirəm всем доказать,
İşte ayın 13'ü çok yakışı bir gündür. Benim de ayın 13'ü hoşuma gelir. Bu atamın emsi oğlu var bir dönem İlgar adında. Onun da ad günü ayın 13'üdü. Her ne zaman. Adı İlgar? İlgar. Atamın emsi oğlu da yakışı olandı. Onun da ad günü ayın 13'üdü. Görürsen ayın 13'ünde ne kadar güzel insanlar raziliz. Görürsen. Maharıklar. Raziliz. Doğdular onlar. Dünyaya geldiler. Ha. Şimdi mesela burasında da ki ben niye arzinarlı bir hanımam. Yani hiç kimse benzemeyen bir de ona göre ben aynı onun için hiç kimse onun için eyler bir toy. Ama ben niye arzinarlı bir hanımam. Hama eyler şeyi ben eylemirim. Ona göre de ben aynı onun için asaldım toy. Leyli Han değil bu Allah bacına Filip de gelip okuyorsa gelip bu toyda. Allah bacı kimdir? Bacı kimdir? Pugaçova. Allah bacı. Bacı nedir sen bacı? Çoktan da görmemişim. Bacı nedir? Bacı, sistra. Bizim gençlerde bacıklarına yiymiş. Al bacı sonra senin. Yok bizim taraflarda hamıya bacı deyirler de. Ne yapacağım? Allah Barisona da olacak Pugaçova. Bes Azerbaycan'dan kimdi? Orada değiller bir tane perevalıcı oğlan var. Faik Agayev. Ben de dedim. Какое-то имеет значение, какой у него рост. Лишь бы голос был у него, что надо. Фаик Агаев. Фаик Агаев. Он дэвэт элэмиши. О гэлэджэк Азербайджана. Бурда киркор холаджа, милазы холаджа. Ой, ой, ой. Кабзун холаджа, муслим. Ай, чё. Макамаев холаджа. Бурдан чок адамлар холаджа. Буранын бүттін, бу сливкалары, каймахлары. Хамы бурда бізім тоймызда холаджа. Онда мен бэлэ баша деширэм ки... Bizim toyumuz neyinki Rusya'nın paytaxtı Moskva'da, hatta Azerbaycan'da büyük bir sensasiya olacak. Bu вполне естественно bir şeydi. Sağ ol İlhan. Sensasiya olacak. Her şey yüksek seviyede olmalıdır. Ben dünenki görüşten sonra bu geceni hiç yatabilmemişim. Hayallarla yaşayıram indi. Bəli. Görüşteyim. Bir dilavay görüşümüz var onunla bağlı. Ha? Görüşteyim. Oldu Leyli Hanım. Oldu. Öpürüm sizi. Bugün hemen yerde. Bəli. Oldu. Oldu akşam. Bəli. Çok sağ olun. Çok sağ olun. Çok sağ olun. Can, Leyli Can.
Zeynep. Soruşmak ayıp olmasın, kime zəng eləmişdi? Deyir, atı atın yanına bağlayanda həm rəng olmasa da həm xasiyyət olur. Sən deyən bu siyavuşla bir 10 gün bir otaqda qalmışsan artıq həm xasiyyət. Sən nəyə qaladın, kimdən danışırsan? Ya da bilməliyik də kimdən danışırdın? Sənə dəxli yoxdur. Yox, kimdən danışıram. Mən onu bilirəm ki, mənim bu danışıqlarımın səsi sonra çıxacaq. Leyli ilə. Firaxanım, hoş gəlmişsiniz bizim bağızıya. Çox sağ ol. Hoş gəlmişsiniz. Fahit. Səndən danışmağa gəlmişim. Zəhmət olmasa mən həyat yoldaşımla danışıram. 3 dəqiqəlik olsa bizi bağışlayasan. Oynayın, oynayın, indi gəlirəm. Uşaqlarla. Uşaqlar hanı? İstəmirəm bizim söhbətimizi. Uşaqları harda qoyub gəlir? Bayırda oynayırlar, karsan. İndi onlarla deyirəm, oynayın da. Hə? İstəmədim ikimizin söhbətini eşitsinlər. Mənə bax. Xeyr ola. Axşam yuxu görmüşəm. Özdə belə. Xeyr ola. Qarma qarışıq dolaşır. Mən bugün səndən küsmüşəm. Niyə? Day, niyə? Nə olmalıdı ki? Nə olmalıdı ki? Day, uşaq da şalvara batırdı. Da bir dənə ayaq yolu üstündə qırğındı öydə. Neyinim bir otaqda? Biraz səhər tezdən durmaq lazımdı da. Biraz səhər tezdən durun da. Dur da, canın çıxsın, durdura bilirsən. Mən iş adamıyam, mən işləyirəm. Nə olur sözün məqsini də görün. Ürəyim gəldi, yuxudan sonra ağzıma zəng eləmişəm İdoşa, Moskvadan Bakıya ki, bir kartaş mənə. Nə olub? Çox qarma qarışıq, hər şey qarışıb bir-birinə. Özdə mənim bu Moskva payeskasından gözüm heç su içmir ha. Nəsə, pis bir şey olacaq. Gəlmişəm sənə xəbərdarlıq eləyəm. Mən heç nə demirəm. Belə görüm səni bu payeskada gedəndə Bakıya. Gəncəyə yox, Bakıya. Gəncədə qohum əqrəba çoxdur. Samaliyotu da Divşenya dayana bilər. Səni çin kıvı tabutda aparım. Ağaz aman elə öləndə görba gör. Çıxsın elə. Görba gör anon öləndə. Karta baxa baxa öldü. İtləri göndərim qəbristanlığa. Ə, mənim anam karta baxır. Tutamışsan mömin arkadaşım belə söz sanırsa. Sənin anan karta baxdıra baxdıra öldü. Karta baxdıra baxdıra öldü. Səni görüb baxdım, təzə gəldiyim bazada elə meydin qalsın. Gələrsən danışarım. Fira, heç nə demirəm, Moskvadan bir sürü it göndərəcəm. Sənin ananın meydini qəbirdən çıxartıb lombasının üzünə tüpürəcəm. Məni səni mansıradığı yerdə. Heç nə demirəm, Fira, səni bu Moskvada bu urusun öyündə elinə qoyum uzununda ağlayım, faxşeyini deyim, baxdik. Aman qanını yalasın, Fira. Yalasın aman qanını. Get dədənin dərdini, dədə qarnı ağrısına düşüb, bax ged onun yanına. Get, get sənin meydin ağlayıb. Fai! Hadi gəl pomidorları götür burada. Yarım sana.
blin. Ben bundan başım çıkıyor. Teze maşın olacak, harap oldu. Ne olub yenə? Bu nədir belə? Deyəsən maşın sınır. Moskvada təzə maşınlar sınır. Görünür sınır. Bu da yenilik. Mən üzr istəyirəm. Sizin adınız nə oldu? Orxan. Orxan nə problemdir? Vallahi üzüm hiç, ben de bilmiyorum. Yok, ben toya geçirim. Başa düşürüm mi toya geçirsem, ama ben bilmiyorum. Bakın, bunun buna bir encam kılma olmaz. Dolar indi, mutlaka ki telefon da tutmur burada hiç fəri başlı. Ben başa düşürüm, başka maşın verebilmezler size. Şimdi ne veripler oldu da? Ben toya geçirim. Bu ne maşını da götürmüş sen? Bayım, darıxmayın, lütfen. Teze maşın götürebilmezdin sen. Narahat olma. Ben Fayqa Qayıb Moskvada, yolun ortasında, sınıq maşında. Sen bilsen, ben kimin toyuna gedirəm? Leyli hanımın! Leyli! Düzeldim bunu, ben bilmem. Ben sigaret ver. Sigaret. Ben yarımçıq sigarete layık adamam. Benim sigaretimi ben ver. Ben yarımçıq sigaret, Moskva, sınmış maşın. Leyli hanım! Bunu mətbuat bilsə, mən qazetlərin adını çəkmək istəmirəm. Eyvana çıxdım, gördüm yar gəlir, dağlarım maralı. Baba, eyvana yox, eyvana, başa düşdün? Qələt öyrə Maygülü, atasından qutardı, babasından qutardı, özüm üçün. Eyvana çıxdım, mən belə oxuyacağım, əcəb edəcəm. Eyvana çıxdım, dünyanı gəlin. Aaa, xəbərimiz yoxdur. Sizi toya çağırmayıblar. Nə toy? Bilmirsiniz. Yaaa. Dəvətnamə verməyiblər. Nə toy deyil? Nə toy deyil? Tamada lazımsa mən hazır. Tamada lazım sənin bəyin atası lazımdır. Atasız bəyidir. Şimdi nə bəyin atası? Bəyin atası ki, kirin toyda. Yaaa. Oğlumuz Zeynal. Evlenir. Evlenir. Bəli. Kirin oğlu. Ne oldu? Ayrı oğlu aç tazadır evlenir. Ne? Evlenir. Nece yan evlenir? Ne bileyim ne can? Kendisiz gelin aparım sizi toya. Ben bir çağırırım. Tezeler. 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 Oğlunu kızdı bu şimdi. Allah. Ölmedim. Buyur da gör. Gel lan. Görün bunlar harda kaldı? Ay Orxan, hardasınız? Faiq hardadır? Eşi gəlin çıxın da, millet sizi hamısı gözləyir. Tez elə, tez elə. Ay kız, sən demə bizim gəlinimiz bəydən böyümüş ki, heç xəbərim yox idi. Yaşın nə fərqi var ki? Это не имеет значения. Главное, чтобы они были счастливы. Sizlər yerində, Faiq de geldi. Həmşə toylarda olasan. Hoş gəlmisən. Papam canı kökəlmisən bir balada. Toy edirəm sənin üçün. Bir dəqiqə sakin. Hoş gəlmisən. Sakin. Ay bacım, Saidka bir dəqiqə deyən gələndə bəylə gəldi çağırmalıyı axı. Bizə dedilər aşağıda. Zindolla bəylə Leyli xanım çağırdı dəqiqə. Bu dəqiqə çağırdı. Bu dəqiqə. Dikkat, dikkat. Hazırlaşın, əllər, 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 əllər. Zeynal Leyli əfsanəsi. Bir dönem
sözleri inşallah salonda, toy keşirilen zalda söyleyeceğim. Beğene gelin, alkışlayalım oraya. Kapan Jali! Birbirlerine çok güzel yanaşırlar. Bir de alkışlayayım buralar. Fazalı! Oğlumun toyu, bəli. Beş benim kızım, beş uşaqlar, ha? Bak, diyeyim de bir dakika, bu benim qeyrətli oğlumdur, değildir qeyri. Bu da gözəllər gözəli, qeyridir qeyri. Ardışlayışın ben. Bağla! Şair oğlu şair, şeyin yeri değil bu. Ben sənə qəzər oxuyaram. Limon yeyim. Ay oğraş! Ben benim kızımın başı. Sen başıma bir oydun. Sen ne kadar? Sen benim oğluma uğraşırsın. Sen bana... İlham hanı. İlham. Sen bana oğlan demiştin. Hani bu oğlan? Ha? Oğlan. O boz kakoy pazarım. Alkışlar! Ya ne? Alçakım bir alçak. Sen benim erimi evlendirirsen, sen yazığın gelme bu yetimlere. Pamcanı haberim yok. Ne pamcanı? Gelip gözlerimle görmedim. Harada Allah'tan korkum, sen şeytan emel demezsin. Ben teze gelmiştim oraya, sen hücansı teze. Söyle mi sen niye gelip korkunur? Aşırla, aşırla. Gel, ay gel. Vay at ondan kişi ne şirinmiş. Ay bacı, lazımdı geytarım gelsin. Vay. Alo, sen pulu evvelceden almıştın. Pulu evvelceden almıştın. Ne? Nazlı yarım gelmeyince, nazlı yarım gelmeyince, laleleri ay gülüm dermeyince, ya sen ya ben balacan ölmeyince dedim.